İki seçici keçirilibdi və bilirsiniz ki, üçüncü seçici də olacaq, yerli özünü idarə etmə seçici. Bununla əlaqədar seçki məcəlləsinə müvafiq dəyişikliklərin olunmasına ehtiyac var. Birinci növbədə hesab edirik ki, biz bələdiyyə seçkiləri digər seçkilərdən fərqlənməlidir. Bələdiyyə üzvüyü ilə prezidentliyə namizəd və yaxud da parlament üzvüyü ilə namizədə eyni sənədlərin toplanılması düzgün deyil. Yəni, adi bir kənddə bir bələdiyyə seçilən insanla prezidentliyə namizəd eyni sənədlər təqdim etməlidir, dairə seçki komissiyası. Bu baxımdan da bunlar fərqlənməlidir və bunlar seçki məcəlləsində öz yerini tapmalıdır. Digər bir tərəfdən, istər parlament seçkilərində, istər də ondan öncə deməli, prezident seçkilərində, seçki məcəlləsində bir çox maddələrdə qanun boşluğunda yerlər var ki, indi o bizim komitənin səlahiyyatına aid deyil, ona görə də onu biz yazılı şəkildə də təqdim edə bilərik ki, bunlarda da dəyişikliklər olunsun, dəyişikliklər aparsın. Üçüncü bir məsələ bu günləri çox ciddi şəkildə vətəndaşları narahat edən vətəndaşların kartlarından pulların çıxarılmasıdır. Və bu sahədə cinayət məcəlləsində məsələnin ciddi şəkildə gücləndirməli. Vətəndaşın pensiyasının, vətəndaşın əmək haqqısının, vətəndaşın vəsaitin ayrı-ayrı informasiya texnologiyalarından istifadə edərək mənimsəmək və yaxud da götürmək, bundan istifadə etmək qarşısı qəti şəkildə alınmalıdır və bu vətəndaşlarda doğrudan da ciddi şəkildə narazılıq yaradır ki, bu banka etibar edir, amma nəticə etibarı son nəticədə kartında heç bir vəsaitin olmamasına rast gəlir. Bir başqa məsələdə mən burada müəllimlərin hüquqlarının müdafiəsi ilə əlaqədar bir məsələyə toxunmaq istəyirəm. Hərə bir telefon götürür, müəllimi çəkir. Biz adətən hamı müəllimə hörmətlə yanaşıbdır. Müəllim hamıya dərs verəndir, öyrədəndir. Ola bilər ki, arasında pisi olsun bir nəfər, iki nəfər. Amma bütövlükdə bütün valideynlər, müəllim, hər hansı bir uşağa bir söz deyəndə onun üstünə hücum çəkmək, onu işdən çıxartmaq, ona töhmət verdirmək və yaxud da bu artıq təhsilimizə böyük təsir göstərir. Yeni yaranmış təhsil komitəsinin sədrindən xahiş edir ki, bu sahədə də hər hansı bir müddəanın olmasına ehtiyac var ki, onların heç olun, hüquqları qorulsun.